Salam. Bu gün mən sizə Home Life məhsullarından iki məhsulun tanıtımını edəcəm. Əminəm ki, çoxlarımız arıqlamaq üçün dieta saxlayanda yorğunluq, əsəbilik, gərginlik, ayaq üstə durma taqətimizin olmaması, hətta immun sistemimizin düşməsi ilə də qarşılaşmışıq. Deməli, bizim məhsullarda saydığım bu şikayətlərin heç biri olmadan sağlam şəkildə arıqlamaq mümkündür hansı məhsullardır. Guarana kəhvə. Guarana kəhvə paket halındadır ki, siz onu səhər axşam olmaqla yeməkdən 30 dəqiqə əvvəl içəcəksiz. İçdikdən sonra üzərindən bir stəkan bol su içməlisiniz ki, sorulması daha da rahatlaşsın. Guarana kəhvə nə diuretik özəlliyə malikdir. Sizin arıqlamağınızla yanaşı, baş ağrısı, ürək və damar xəstəliklərində faydalı olacaqdır. Həmçinin triqliserinin də düşməsini təmin edəcəkdir. İştah hissini azaldacaq, ruhsal durumunuzu düzənləyəcək, vücudda yağ toplanmasını əngəlləyib və yağların yanmasında önəmli rol oynayacaqdır. Guarana kəhvə antibakterial özəlliyə malikdir. Sinir sisteminə müsbət təsir edir. E, yağların e, yığılmasını, yağ yaxımına daha da keyfiyyətli təsir edir. Həmçinin dərini gözəlləşdirir. Az deyib ayaqda qalmağa təmin edir. Bədəndəki iltihabı prosesləri aradan qaldırır. Qaraciyərin qorunmasında önəmli, önəmli rol oynayır. Həmçinin bunu da deyim ki, təzyiqi olan xəstələrə də təyin etdiyimiz zaman təzyiqin qal qalxmaması, yəni təzyiqi qaldırmır və təzyiqi ola bilsin ki, müəyyən 5-10 fərq edən zaman biz onu gündə 1 dəfə təyin edirik. Guarana kəhfənin ləyanaşı, xoşa gəlməyən nahiyə, bəzi xanımlarımız var ki, istəmlər ki, müəyyən hissələrdə pi yığıntıları olur ki, düzü onları idmanla, idmana getməklə ə, ə, yandırmaq mümkündür. Ancaq həm idmana gedərək və ya hətta idmana getmək zamanımız yoxdur, küçədə gəzərkən, iş başında da biz guarana jeli təyin edirik. Guarana jeli xoşa gəlməyən nahi, pi qatı olan nahiyəmizə gündə 2 dəfə sürtməklə 8 əndə ka massaj edirik. Onun da tərkibində bibəriya yağı da vardır ki, bu arada bilirsiniz ki, bibəriya yağı da yağın yanmasında mühüm rolu vardır. Arıqlamaq məqsədi olan xanımlar ikinci bir məhsulu, yanaşı, Quorana kahve ilə yanaşı, kiraz saplı çaydan da istifadə edə bilər. Kiraz saplı çayın nömrəsi 60 olur. Deməli biz onu axşamdan dəmlədib, dəmlədib səhər gün ərzində istifadə etməyinizi önəririk. Çünki axşamdan dəmlənəndə paketin tərkibindəki bütün məhsul xammal daha da gözəl şəkildə dəm alır. Kiraz sapının tərkibində nə var? Kiraz saplı çayının tərk tərkibində kiraz sapı, sonra bibəriyə, funda, yaşıl çay, kiriklit otu və qardalıq saçağı var. Bilirsiniz ki, qardalıq saçağı iştahın azalmasında mühüm xammallardan biridir. Kiraz sapı da həmçinin sakitləşdirici, kilo kilonu aşağı salmaq üçün ən mühüm olan bədənimizdəki ödəmi atdırıcı özəlliyi vardır. Yəni deyim ki, çay sizin həm ödem ödeminizi götürəcək, həm də revmatizma, oynaq qığırdaq problemləri olan xanımlar var ki, müəyyən yaşdan sonra oynaq qığırdaqlarında kollagenin itməsi, revmatizmadan əlaqədar olaraq ağrı şikayətləri ilə də üzləşirlər. Bizim kiraz saplı çayımız həm revmatizmada, həm də oynaq qığırdaq problemlərində müsbət təsir edir tərkibində A, y, C vitamini ilə çox zəngindir. Yəni biz arıqladıqda immun sistemimizin düşməməsi üçün e, belə deyək, kiraz sapı çayımız əlillə gələnidir. Reumatizmla yanaşı kiraz saplı çayımız a, adət dövründə də xanımlarda ağrı, gərginlik, şişkinlik, bədənin ödəmlə dolması hissiyatını da aradan qaldırır. Kiraz kiraz sapının əslində e, təyinatı belədir ki, gündə 2 dəfə səhər, axşam yeməkdən 30 dəqiqə əvvəl içilməsi təyin olunur. Ancaq gündə 3 dəfəyə də qədər də qaldırmaq olar. Hətta 1 stəkan, 1 paketi, 1 stəkan dəmləyib gün ortada, gün orta vaxtda, yəni günün tam ortasında yeməkdən, nahar yeməyində, yeməkdən 30 dəqiqə əvvəl içə bilərsiniz ki, sizi tox saxlasın və iştahınızı azaldsın. Homelife məhsullarının keyfiyyətinə söz ola bilməz. Yəni xanımlara bu çayı, qəhvəni uzun müddətli təyin edirik. Əlhamdülillah yüksək xanımlarımız var ki, 13 kilo çəkisini atmış xanımımız var ki, əlhamdülillah 2-3 ay ərzində 13 kilo çəkisi